Bir neçə gün əvvəl Dövlət Sərhəd Xidmətinin zabitlərini şəhid edən İran vətəndaşlarından biri Yardımlı rayonu ərazisində zərərsizləşdirilib. Daxili qoşunların dağlarda keçirdiyi əməliyyat zamanı həmin şəxs tutulacağını bildiyi üçün təslim olmayaraq silahlı müqavimət göstərib və atışma zamanı öldürülüb. Qeyd edək ki, Göytəpə Sərhəd Dəstəsinin xidmət ərazisində Yardımlı rayonunun Gendərə kəndi yaxınlığındakı Sərhəd Zastavasının xidməti sahəsində sərhəd pozucularının açdıqları atəş nəticəsində Baş Leytinant Eyvazov Samir Elmaroğlu və Kiçik Gizir Alimov Fərid Elçinoğlu şəhid olmuşdular.